Masazırda 9 mərtəbəli binanın 2-ci mərtəbəsindən salamlayırıq sizləri. Giriş qapını gördünüz, sağda sanuzel, aksesuarlar yerində və tam təmirli. Evin kvadratı 55 kvadratdır. Bu isə evin yataq otağıdır. Yataq otağından eyvana çıxış var. Əsas yolun kənarında, Masazırda baş prospektin kənarında. Gəlin eyvanla panoramanı göstərək. Görürsünüz, əsas yolun üstündə 9 mərtəbəli binanın 2-ci mərtəbəsi. Qiymət 56.000 manat, 55 kvadratlıq iki otaqlı mənzil. Gəlin keçək, qonaq otağını göstərək və mətbəxlə bir yerdə. Qonaq otağı, çox böyük bir qonaq otağı var. Görürsünüz də, bu evin qonaq otağıdır. Gəlin bu istiqamətdən də göstərək. Və evin mətbəxtini. Bu da evin mətbəxtidir. 9 mərtəbəli binanın 2-ci mərtəbəsi 55 kvadrat 56.000 manata təklif olunur. Kanala abunə olub bildirimləri açmağı unutmayın ki, yeni videolardan xəbərdar olasınız. İzlədiyiniz üçün təşəkkürlər.